bu il ali məktəblərə qəbul nəticələri elan olubdur və bu il bizdə 55.656 nəfər, o cümlədən 7.287 subbakalavr ali təhsil müəssisəsinə qəbul olubdur. Müstəqillik dövründə bu rekord bir nəticədir. Düzdür, bu il verilən yerlərdə kifayət qədər çoxuydur və həmin bu yerlərə 55 min nəfər qəbul olunubdur. Onu da mən qeyd etməliyəm ki, qəbul olanların 28.539-u, o cümlədən 500-708 subbakalavr ödənişsiz əsaslarla təhsil alacaqlar. Çünki onlar dövlət sifarişli yerlərə qəbul olunublar. Ali təhsil müəssisələrinin qəbul planı 95%, %27 dolubdur. Ekranda sizə indi bir cədvəl göstərəcəklər, bir qrafikdir. Siz görürsünüz, demək, göy rəngdə dövlət sifarişli yerlərdir, yaşıl rəngdə boş qalan yerlərdir və qırmızı ödənişli. Və burada bütün universitetlərin vəziyyəti açıq, aydın görsənir. Mən onu da qeyd edim ki, bu demək, universitetlərin hamısında bir neçə qrupun, 4 qrupun nəticələri əks etdirir. Amma qruplar üzrə, 1-ci, 2-ci, 3-cü, 4-cü qruplar üzrə bu dolma faizi fərqlidir. Və biz deyə bilərik ki, misal üçün, 1-ci qrup üzrə 93% bizdə yerlər dolubsa, 2-ci qrup üzrə bizdə 98% yerlər dolubdur, 3-cü qrup üzrə bizdə 97% yerlər dolubdur və 4-cü qrup üzrə 89% yerlər dolubdur. 5-ci qrup üzrə qabiliyyət tələb edən ixtisaslarda 92% yerlər dolubdur və ümumiyyətlə dolma faizi demək 95% eləyir. Təbii ki, biz indi ayın 28-dən boş qalmış yerlərə əlavə sənəd qəbulunu elan edirik. Hələ ki, jurnal ışığızı görmüyü, məlim-əlimdə bu jurnalın maketi var. Bütün vakant qalmış yerlər elan olunur. Amma vakant qalmış yerlərlə yanaşı, biz onu da fikirləşməliyik ki, o yerlərə müsabiqəyə buraxılanlardan nə qədər adam kənarda qalıbdır. Çünki vakant yerlər qalan adamlardan müqayisədə biz görürük müsabiqə vəziyyəti necədir. Onu da deyim ki, birinci qrup üzrə bizdə 1304 yer boş qalıbsa, birinci qrup üzrə bizdə cəmi 47 adam qalıbdır ki, 200 baldan yuxarı nəticə göstərib və qəbul olmayıbdır. Demək, həmin o yerlərə onlar öz ərizələrini versələr, təbii ki, qəbul olunacaqlar. Onu da qeyd edim ki, birinci qrupda subbakalavrlarında indi də imkanı olacaqdır ki, onlar yenə də ərizə versinlər, öz seçimlərini eləsinlər cədvələ uyğun olaraq. Onların da qəbul olma imkanı kifayət qədər yüksəkdir. İkinci qrup üzrə bizdə demək 246 yer qalıbsa, ikinci qrup üzrə 200 baldan yuxarı nəticə göstərən cəmi 59 nəfər qalıbdır. Və beləliklə həmin o 59 nəfər istədiyi elan olunan boş yerləri seçəndə mütləq qəbul olunacaqlar. Və təbii ki, burada biz görürük ki, yenə də ikinci qrupda da subbakalavrlar üçün kifayət qədər yer qalacaqdır. İkinci qrupa da subbakalavrlar, onların ixtisası imkan verirsə, cədvələ əsasən onlar öz ixtisaslarını seçib qəbul ola bilərlər. Demək, üçüncü qrup üzrə siz bilirsiniz ki, iki alt qrup var və cəmi yerlərin sayı 400 dənə yer qalıbdır. Üçüncü qrupda onlardan 358-i DT alt qrupudur və 42-si TC alt qrupudur.
DT alt qrupu üzrə bizdə 3-cü qrupda demək 358 yer var, amma müsabiqədə iştirak etmək hüququ qazananlar və birinci mərhələdə qəbul olunmayanların sayı 590 nəfərdir. Demək, burada bunlardan yalnız 358-i bu yerləri göstərib bu yerlərə qəbul oluna bilərlər. Beləliklə, bu alt qrupda subbakalavrların ərzə vermək, təbii ki, onların bu hüququ var, heç kim o hüququ onların əlindən almır, amma qəbul olma ehtimalı çox azdır. Amma buna baxmayaraq, yenə də onlar da ərzə verib bu müsabiqədə iştirak edə bilərlər, çünki qalan yerlər regional ali məktəblərdə olan yerlərdir, ola bilsin ki, kimlərsə abituriyentlər, balları olan abituriyentlər o yerləri yazmayacaqdır. Ona görə də ehtimal çox az, amma subbakalavrlar da üçün demək olar ki, var. TC alt qrupunda, 3-cü qrupda bizdə 42 yerə 36 adam qalıbdır, 200 baldan yuxarı nəticə göstərən. Burada da onlar hamısı özü düzgün öz ərzələrini doldursalar, təbii ki, qəbul olunacaqlar. Yenə də burada subbakalavrlar üçün də müəyyən ehtimal var. Çox az, amma var. 4-cü ixtisas qrupunda bizdə 463 yer qalıbdır. 463 yerə demək, 4-cü ixtisas qrupunda müsabiqə şərtlərini ödüyüb və birinci mərhələdə qəbul olunmayan cəmi 125 nəfər var. Təbii ki, bu 125 nəfər də öz ərzələrini düzgün doldursalar, indi bu ikinci mərhələdə qəbul olunacaqlar və eyni zamanda da burada onu qeyd edim ki, burada subbakalavrlar üçün çox geniş imkan var ki, onlar da bu müsabiqədə iştirak edib qəbul olunsunlar. Mən onu qeyd etmək istəyirəm ki, 5-ci qrupla əlaqədar hansısa bir proqnoz vermək çətindir. Nə üçün? Bizdə 348 yer qalıbdır 5-ci ixtisas qrupunda. Amma siz bilirsiniz ki, burada kifayət qədər çox komissiyalar var, ixtisaslar var. Kimlərsə qabiliyyət imtihanı idmandan verib, kimlərsə qabiliyyət imtihanı musiqidən verib və qalan yerlər və o demək namizədlərin sayı. İndi mən bir-bir burada sadalasam, bizim bir saat vaxtımız gedəcəkdir. Amma burada vacibdir ki, həmin o qabiliyyət imtihanı verən və o yerə hüququ olan insanlar öz ərzələrini doldura bilərlər və belə yerlər qalıbdır. 4-cü ixtisas qrupunda da bizdə 463 yer qalıbdır. Bu yerlərlə əlaqədar, yəni də təkrar edirəm ki, əlimdə olan bu jurnalın maketidir, 7 nömrəli jurnalın maketidir. Bununla tanış olandan sonra hər bir abituriyent və subbakalavr öz seçimini eləyə bilər. Və mən sizə onu da qeyd edim ki, bu ilki demək qəbul rəqəmlərlə çox fərqlənir. Çünki bizdə bu il bilirsiniz 101 mindən çox məzun var idi. Onlar hamısı buraxılış imtihanı vermişdir. Amma ərzə verən abituriyent bizdə demək ərzə verən məzunun sayı isə bizdə 83 min idir. Demək, təxminən o 7 min məzun ümumiyyətlə ali məktəbə ərzə verməmişdir. Ərzə verənlərin arasında, demək, ərzələrini təsdiq edən ərzə verənlərin sayı isə 118 min idir. Bura həmi məzunlar, həmi əvvəlkilərin məzunları da daxildir. Onlardan 83 mini bu ilin məzunudur. Bu il 31.396 subbakalavr öz ərzəsini təsdiqləmişdir və mən indi qeyd elədiyim və sizə nümayiş etdiyim nəticələr həmin bu demək abituriyentlərin və subbakalavrların nəticəsidir ki, bütün ali məktəblərdə necə yerlər dolubdur. Bu il demək ərzələri təsdiq edən 83.366 məzunun arasında 44.050 məzun ali məktəbə qəbul olunubdur. Siz bilirsiniz ki, qeyd etdiyim kimi 55.656 nəfər qəbul olunmuşdur. Onlardan 7.287-si subbakalavr idir.
Onlardan 44.050-si isə bu ilin məzunudur. Belə çıxır ki, əvvəlki illərin məzunları təxminən bir 5.000 əvvəlki illərin məzunları müsabiqədə iştirak edib uğur qazanmışdır. Əsas qəbul olunanlar bu ilin məzunlarıdır. Mən növbəti demək dəyişdilər mi? Yox, keçdilər hamısını. Mən xahiş edirəm, bu birinci, dördüncü qrup üzrə abituriyentlərin orta bal göstəriciləri. Çox zaman belə fikirlər səslənir və xüsusilə bunu mən müşahidə etmişəm müəyyən sosial medialardakı 150 balla ali məktəbləri doldururlar. Fikir verin, burada birinci, dördüncü qrup üzrə ali məktəblərdə formalaşan orta baldır bütün qruplar üzrə. Və siz görürsünüz ki, burada təxminən 3 ali məktəbdə orta bal 600 baldan yuxarıdır bütün ixtisaslarda. Demək, 550 baldan yuxarı 5 ali məktəb var ki, onlara ora qəbul olmaq üçün 550 baldan yuxarı nəticə göstərmək lazımdır. Və 6 ali məktəb var ki, 500 baldan yuxarı. Ümumiyyətlə, 350 baldan yuxarı demək, orta bal 17 ali məktəbdədir. Və biz baxanda ki, 200 bala yaxın demək hansı ali məktəblər var idi? Bizdə cəmi belə 3 dənə ali məktəb var. Bu Azərbaycan Texnologiya Universiteti Gəncədə, Azərbaycan demək Kooperasiya Universiteti. Burada da 200 baldır demək ümumi bal və siz görürsünüz ki, cəmi 2 universitetdə bu demək orta bal 200 balla çatıbmışdır. 150 balda demək qəbul olunanların sayı elə də çox deyil. Çünki həmin o yerlərə daha yüksək nəticə göstərənlər qəbul olunmuşdur. Qruplar üzrə vəziyyət təbii ki, fərqlidir. Birinci qrupa siz baxırsınız. Birinci qrupda görürsünüz ki, ADU Universitetindən Bakı Ali Neft Məktəbi ən yuxarı demək nəticə göstərən və Türkiyə Azərbaycan Universiteti ən yuxarı nəticə göstərən tələbələri özündə cəmləşdirmişdir və siz görürsünüz ki, əsas ali məktəblər 400 baldan yuxarı nəticə göstərən kontingenti yığıblar və biz ən aşağı düşəndə görürük ki, yenə də burada demək 200 balda Azərbaycan Texnologiya Universiteti Gəncədə Naxçıvan Müəllimlər İnstitutu aşağı baldır, 200 baldır. Qalanları hamısı 250 baldan yuxarı olan, demək, birinci qrupda olan vəziyyət 250 baldan yuxarıdır. İkinci qrup üzrə nəticələr, fikir verin, burada, demək, ADU Universiteti və yenə də Bakı Ali Neft Məktəbi ən yuxarı nəticə göstərən tələbələri özlərində cəlb etmişdilər. Sonra Dövlət Gömrük Akademiyasıdır. Yüksək nəticəli tələbələri özlərində cəlb edibdir. Siz bilirsiniz ki, ikinci qrupda nəticələr o birisi qruplarla müqayisədə daha zəif idir. Burada demək 200 bala yaxın olan nəticələr özəl ali məktəblərdə və görürsünüz Bakı Biznes, Odlar Yurdu hamısı 200 baldan biraz yuxarı nəticə göstərən abituriyentləri özlərində nə demək həmin o universitetlərə daxil olublar. Burada da yenə də Texnologiya Universiteti çox aşağı nəticələri göstərən abituriyentləri yığıbdır və Kooperasiya Universitetində də vəziyyət nəticələr abituriyentlərdə aşağı idi. Artıq onlar tələbədilər. Üçüncü qrupda olan vəziyyətə siz görürsünüz. Burada Prezident yanında İdarəçilik Akademiyası 550 baldan yuxarı orta baldır. Bütün abituriyentlərin ADU Universiteti 600 baldan yuxarıdır. Milli Aviasiya Akademiyasında 550 baldan yuxarıdır. Gömrük Komitəsində burada 600 baldır. Burada bir ixtisasdır, hüquqşünaslıq ona görə. Qarabağ Universitetində siz görürsünüz ki, 3-cü qrupda 550 baldan yuxarıdır orta ballar. Və bununla da biz 500 baldan yuxarı orta bal olan universitetlər bununla da bitir. Onların siyahı 400 bal və sonra əsas kontingent siz görürsünüz ki, 250 bal demək olar ki, bütün
Universitetlər 200 nəticə göstərən abituriyentləri qəbul ediblər. Azərbaycan Kooperasiya Universitetindən başqa burada 200 balla da abituriyentlər qəbul olunubdur. 4-cü ixtisas qrupunda siz bildiyiniz kimi birinci yerdə həmişə Azərbaycan Tibb Universitetidir. Burada orta bal 600 balıdır bütün ixtisaslara, bütün bölmələrə. Naxçıvan Dövlət Universitetidir, görürsünüz ki, 500 baldır. Qarabağ Universitetidir, siz görürsünüz ki, burada 450 baldır. Ən yüksək nəticə göstərən abituriyentlər 4-cü qrupda bu universitetlərə daxil olublar. Və nəhayət, bu ilki qəbul olan abituriyentlərin və subbakalavrların paylanması axırıncı demək, cədvəli siz görürsünüz. Burada gördüyünüz kimi qırmızı rəngdə bu subbakalavrların nəticəsidir. Subbakalavrlar əsasən qəbul olunanların 41% ödənişli əsaslarla qəbul olunubdur. Cəmi 10% dövlət sifarişli yerlərə qəbul olunubdur. Abituriyentlərin isə 45% demək, dövlət sifarişli əsaslarla yerlərə qəbul olan abituriyentlərdir. Dövlət sifarişi əsasında ayrılan yerlə qəbul olan subbakalavrların sayı isə cəmi 2%-dir. Bu, demək, müqayisə eləyəndə demək, abituriyentlər 45% dövlət sifarişli, 10% ödənişli əsaslarda, subbakalavrlar ödənişli əsaslarda 41% və 2% dövlət sifarişli əsaslarda olan nəticələrdir. Bu nəticələr yəqin ki, demək, sizin üçün maraqlıdır və daha çox maraqlıdır o abituriyentlərə ki, indi onlar, demək, ixtisas seçib ikinci mərhələdə iştirak edəcəklər və axırdakı cədvəl özəl dövlət sifarişli yerlərdə dolma faizidir, nə qədər yer ayrılmışdır və nə qədər qəbul olunubdur. Və bunu bu cədvəldə də olan rəqəmlər həmin bu jurnalda hər bir universitet üzrə, hər bir ixtisas üzrə abituriyentlər oxuyub öz demək nəticələri burada olan, təklif olunan ixtisaslarla müqayisə edib və mən dediyim o cədvəl ki, hər bir qrupda nə qədər adam qalıbsa, o cədvəldə burada bu jurnalda var. Beləliklə, bütün bu məlumatlar 28-də bu jurnalda ışığı görəcəkdir və hər bir adam düşünüb öz seçimini eləyə biləcəkdir. Eyni zamanda da mən onu qeyd etmək istəyərdim ki, bu il bizdə mən təkrar edirəm ki, 101.900 məzun var idi. Onlar hamısı buraxılış imtihanı veribdir. İndi bu ali məktəblərə qəbulla eyni zamanda siz bilirsiniz ki, orta ixtisaslara da qəbul prosesi başlayacaqdır və bu bir ərzədə qeyd olunur. Kimlərsə ümumiyyətlə ola bilsin ki, blok imtihanlarını verməyiblər, yalnız buraxılış imtihanlarını veriblər. Buraxılış imtihanlarından 50 baldan yuxarı nəticə göstərən və hər bir fəndən, riyaziyyatdan 10, ana dilindən 10, xarici dildən 10 balı toplayan şəxs orta ixtisas məktəblərinə 11 illik bazasından qəbul oluna bilər. Burada təqdim olunan yerlərin sayı 13.240 yerdir. Demək, məzunlar hansı ki və məzunlar ya da əvvəlki illərin məzunları da kim, demək, buraxılış imtihanını veribdir, onlar bu yerləri seçə bilərlər. Bu jurnal artıq ışıq hızı görübdür. Təxminən bir 3 gündür ki, 5 nömrəli abituriyent jurnalıdır. 11-ci sinif əsasında, demək, tam orta 11-ci illik təhsil bazasında orta ixtisas təhsil müəssisələrə qəbul. Burada, demək, dövlət sifarişli yerlərin sayı 5059-dur və ödənişli yerlərin sayı 6358-dir. Demək, burada ən azı yenə də məzunlardan 13.240 nəfər, bəlkə də subbakalavrlar, subbakalavrlar bura verməyəcəklər, çünki onlar artıq subbakalavr nəticəsi əldə ediblər, ola bilər ixtisaslarını dəyişmək istəyirlər. Mən onu da qeyd etmək istəyirəm ki, bu il buraxılış imtihanı verənlər bu orta ixtisas məktəblərinə sənəd verə bilərlər.
və keçən il buraxılış imtahanında iştirak edib nəticə əldə edən 550 baldan yuxarı nəticə əldə edənlər də bu müsabiqədə iştirak edə bilərlər. Siz bilirsiniz ki, buraxılış imtahanları nəticələri 2 il qüvvədədir. Onlar 2 il qüvvədədir deyə keçən ilki demək məzunlar da bu müsabiqədə iştirak edə bilərlər. Bax, bu ilkin məlumatlar bizim indi ixtisas seçimi 28-də qeydiyyat demək artıq başlayıbdır. Ali məktəblərin qeydiyyatı. Qeydiyyat bitəndən sonra biz bu ikinci mərhələnin nəticələrini elan eləyəcəyik. Ola bilsin ki, kimlərsə indi ödənişli təhsil formasına qəbul olunublar və onların problemi var ki, onlar necə o pulu ödəyə biləcəklər. Mən istəyirəm fikir versinlər həmin gənclər ki, təhsil xərcini düşünməmək üçün təhsil tələbə kredit fonduna müraciət edə bilərlər və həmin o fond tələbələrə köməklik göstərir, kredit verir. Mən istəyərdim bu il ilk dəfə olaraq demək qəbul keçirdiyimiz Qarabağ Universitetinin nəticələri haqqında deyim. İndi burada ümumi cədvəldə siz gördünüz, universitetdə əsasən qəbul olunanlar hamısı dövlət sifarişli yerlərə qəbul olunubdur. Bu, əvvəlcədən elan olunmuşdur. Amma mən ayrı bir rəqəmləri demək müqayisə etdim. Qəbul olanların hər bir universitet üzrə zanal tərkibi. Bizdə belədir də, hansı universitet harada yerləşirsə, əsasən həmin şəhərdə yaşayan insanlar o universitetə sənəd verirlər. Və misal üçün, Bakıda yerləşən bütün universitetlərdə ən azı 40% Bakıda yaşayan gənclərdir. Regional universitetlərdə də belədir, misal üçün, Naxçıvanda, demək, Naxçıvan Universitetinə 70% Naxçıvanda məktəbi bitirən, Naxçıvanda yaşayan insanlar sənəd verirlər. Gəncədə, misal üçün, Gəncə Universitetində Gəncəyə 50% Gəncə sakinləri sənəd verirlər və qəbul olunurlar. Sumqayıtda, təbii ki, əsasən Sumqayıtda yaşayanlar. Mən baxdım ki, bəs Qarabağ Universitetinə kimlər qəbul olunubdur? Zanal tərkib kimdir? Çox maraqlı rəqəmlərdir. Bu deməkdir ki, siz gördünüz, yüksək bal nəticə göstərən abituriyentlər ora qəbul olublar. Zonal tərkib 1103 nəfər qəbul olunubdur. Onların 16% Bakı şəhərinin sakinləridir. Bakıda yaşayan gənclər Qarabağı seçib, Qarabağa getməyi üstün tutub və Qarabağa gedirlər. 3,81% Naxçıvandan olan məzunlar, abituriyentlərdir ki, Qarabağa gediblər. 6,8% Sumqayıt şəhəri, Abşeron, Xızı, Şamaxı, Qabustan bölgəsindəndirlər. 22%, təxminən 23% Mingəçevir, Naftalan, Yevlax, Şuşa, Xocalı, Xocavənd, Giranboy, Kəlbəcər, Bərdə, Ağcabədi, Ağdam, Tərtər həmin o bölgədəndirlər. 22%, bu da təbiidir, çünki onlar artıq orada yaşayırlar. 16% Gəncə, Daşkəsən, Şəmkir, Göygöz, Samux, Gədəbəy, Qazax, Axtafa, Tovuz bölgələrindəndir. 8% Şəki, Zaqatala, Balakən, Qəbələ, Qax, Oğuz bölgəsindəndir. 3% Göyçay, Ucar, Kürdəmir, Zərdab, Ağdaş, İsmailı, Axsı bölgəsindəndir. 6,71% İmişli, Cəbrayıl, Qubadlı, Füzuli, Beyləqan, Laçın, Zəngilan bölgələrindəndir. Şirvandan 7%-dir, 7,5%. Lənkərandan təxminən 5%, Lənkəran, Astara, Lirik, Yardımlı, Cəlilabad və 2% Quba, Qusar, Xaçmaz, Şabran, Siyazan bölgələrindəndir. Siz fikir verirsiniz Qarabağa. Azərbaycanın hər bir güşəsindən ən yaxşı nəticə göstərən gənclər üst tutub, ərizə verib qəbul olunublar
Və mən bütün abituriyentləri, bütün indi artıq abituriyentləri yox, tələbələri, o cümlədən də Qarabağ Universitetinə qəbul olunanları ürəkdən təbrik edirəm. Onların ümidvaram ki, gələcəkdə daha gözəl uğurları olacaqdır. Və bu ilki artıq qəbul kampaniyası müəyyən mərhələni bitirmişiksə, amma qəbul kampaniyası davam edir. Təkrar edirəm ki, yenə də 13.240 nəfər orta ixtisas məktəblərinə qəbul olmaq şansını indi sınayacaqlar və qalan bütün o boş qalan yerlərə bizdə demək cəmi ixtisas qrupları üzrə bizdə 2761 nəfər qəbul oluna bilər. Beləliklə 13.000 nəfər texnikumlara, 2700 nəfər isə ali məktəblərin boş qalan yerlərinə bu həftə ərzində öz seçimini eləyib qəbul oluna bilərlər. Suallarınız varsa buyurun, yoxdursa buyurun. Sosial şəbəkədə yazmışdı ki, bir neçə 600-dən yuxarı qaldırılır, amma adətən